məktəblərin Ha. birində Görək nə cür o həmin o həyəcan dərs atmosferi mühiti, bizə görək necə çatdıracaq yaşanır mı? orada. Özür Sabahın dilərim, xeyir indi olsun şagirdsiniz. Şaiq. Sabahın xeyir, Şaiq. Salam, sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Tofiq, Lalə, sabahınız xeyirli uğurlu olsun. Biz bugün 286 saylı tam orta məktəbdəyik, Yasamal rayonu ərazisində yerləşən. Və burada olan birincilərin, valideynlərin, müəllimlərin həyəcanını sizlə bölüşmək üçün, tamaşaçılarımızla bölüşmək üçün buradayıq. Birbaşa bağlantıda və burada çox gözəl birincilər var. Fidan balalarımız əyləşiblər. Uşaqlar, sabahınız xeyir olsun. Salam, necəsiz? Əhval ruhiyyəniz necədir? Ay Allah, quzu kəsərəm mən bunlara. Görürsünüz də necə gözəl balalardır və onların həyəcanını bölüşmək üçün bugün biz buradayıq. Və birbaşa bağlantıda da əlbəttə mən tək olmayacağım. Mənim yanımda çox hörmətli Bəşarət müəllim var. Sabahınız xeyir olsun, necəsiniz? Sabahınız xeyir, təşəkkür edirəm. Və Bəşarət müəllim, mən istəyirəm ki, bu yeni dərsliyi ilə bağlı əlbəttə hər birimizdə həyəcan var, bu qaçılmazdır. Peşə fəaliyyətinizdə uğurlar arzu edirəm sizə. Və istərdim ki, bu canlı yayında buradakı abu havanı tamaşaçılarımıza ötürək. Məmnuniyyətlə, təşəkkür edirəm. Bilik günü ilə bağlı, iş dərs günü ilə bağlı bütün məktəbə qədəm qoyan ilk növbədə birincilərimizi təbrik edirik, onlara uğurlar arzulayırıq. Azərbaycan təhsilinin aparıcıları, Azərbaycan təhsilinin hərəkət verici qüvvəsi olan müəllimləri təbrik edirik və inanırıq ki, öncəki illərdə olan tədris uğurları 2019-2020-ci tədris ilində də davam etdiriləcək və bunun üçün bizim müəllimlərin həm peşəkarlıq səviyyəsi, həm əzmi, həm istəyi yetərincədir. Və bu yolda uğur qazanacağımıza əminik. Mən qeyd edim ki, bu il Bakı şəhərin ümumi təhsil məktəblərində 48 mindən artıq 6 yaşlı məktəbə qədəm qoyur. Təkcə Bakı şəhərinin birbaşa tabelində olan məktəblərdə isə 46 min 6 yaşlının məktəbə qədəm qoyması nəzərdə tutulur və onlar bu gün məktəbə ilk qədəmlərini qoyublar. Və məktəblərdə bu gün sevincdir, ölkədə bu gün sevincdir. Çünki Azərbaycan təhsilinə olan qayğı məktəblərdə, məktəblərin abadlığında, məktəblərin təminat təchizatında özünü göstərir və bütün bu işlər ümumilikdə tədrisin keyfiyyətinin yüksəldilməsinə xidmət edir. Biz bu ilin uğurlar arzulayarkən təbii ki, ötən illərin uğurlarından da danışmaya bilmirik. Təkcə ötən il Bakı şəhəri üzrə ali məktəblərə sənəd qəbulunda iştirak etmiş abituriyentlərin təxminən 74% ali və orta ixtisas təhsil müəssisələrinə qəbul olunub. Və belə bir yüksək nailiyyəti biz məktəblərimizin, müəllimlərimizin zəhməti sayəsində qazanmışıq və bu baxımdan bizim bir daha əminliyimiz var ki, bu tədris ilində də bu uğurlar davam edəcək. Bir məsələni də qeyd edək ki, təbii ki, tədrisin keyfiyyətinin yüksəldilməsində birbaşa məktəb infrastrukturunun yenilənməsi, yeni məktəblərin tikintisi, məktəblərin təminat təchizatının dövlət qayğısını da əhatə olunması mühüm rol oynayır. Bu baxımdan bu ildə ölkə rəhbərliyinin diqqəti qayğısı sayəsində Bakı şəhərində və bütün ölkəmizdə yeni məktəblər tikilib və bu məktəblər ən müasir infrastrukturla təmin olunub. Təkcə Bakı şəhərində son günlər ən yüksək səviyyədə açılan məktəbləri, məktəblərdə yaradılan şəraitlə ölkə rəhbərliyinin birinci xanım Mehriban xanım Əliyevanın tanış olması müəllimlərə, bütün pedaqoji kollektivlərə əlavə bir ruh verir və yeni tədris ilini daha əzmlə başlamağa sövq edir. Bu il biz birincilərdən danışarkən ümumilikdə Bakı təhsilinin bir mənzərəsini də sizin nəzərinizdə canlandıraq və qeyd edim ki, ümumilikdə Bakı şəhəri üzrə təhsil idarəsinin tabelindəki ümumi təhsil məktəblərində 415 min şagirdin təhsil alması gözlənilir və bu ümumilikdə ölkə təhsil şagird kontingentinin təxminən 30%-nə yaxın bir göstəricidir və ölkə ümumi təhsilinin flaqmanı olan Bakı təhsili bu tədris ilində də nailiyyətlərini davam etdirəcək və bu baxımdan müəllimlərin, pedaqoji kollektivlərin uğuru üçün göstərilən qayğı, müəllimlərin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı atılan ardıcıl addımlar və bütün bunlar deməyə əsas verir ki, qarşıya qoyulan tələblər yerinə yetiriləcək. Bu il üçün yeniliklərdən biri kimi də qeyd edək ki, hər il olduğu kimi son illərin ənənəsinə uyğun olaraq ilk dərslər konkret mövzulara həsr olunub, ibtidai siniflərdə idman və sağlamlıq, 5-9-cu siniflərdə mütaliyyə vərdişlərinin inkişaf etdirilməsi, 10-11-ci siniflərdə isə Azərbaycan inkişaf yollarında mövzularına həsr olunur. Bu isə ilk gündən Azərbaycan məktəbinin qaynar həyata qədəm qoymasını, şagirdlərin müzakirə mühitinə adaptasiyasını təmin edir və tədrisin ilk gündən məktəbin tam uğurla fəaliyyətə başlamasına
zəmin yaradır. Bir daha biz məktəbə qədəm qoyan şagirdlərimizi, bütün müəllimlərimizi təbrik edirik, uğurlar arzulayırıq. Çox sağ olun, biz də təşəkkür edirik sizə. Peşə fəaliyyətinizdə uğurlar arzu edirik, birincilərimizə də uğurlar arzu edirik. Bütün müəllimlərə, valideynlərə bu məsuliyyətli yolda uğurla addımlamalarını diləyirik və bizim birbaşa bağlantımız artıq yekunlaşmaq üzrədir. Kiçik də olsa buradakı ab-havanı sizə çatdırmağa çalışdıq. Buyurun, hörmətli həmkarlarım, söz sizdədir. Təşəkkür edirik, Şaiq. Onu da qeyd edelim ki, müəyyən dönəmdə, təhsilimizin müəyyən dönəmində həm Tofiq, həm mən o məktəbdə təhsil almışıq. Mən bugün bizi nostalji anlara apardım bizə və Lalə də xatırlatdı. Mən 1 il təhsil almışam. Mən 3 il təhsil almışam. 286 sayılı məktəb, deyəsən, yenilənib və yeni, belə deyək, daha müasir formada şagirdlərə keyfiyyətli tədris keçəcəklər. Uğurlar.